İlk növbədə demək istərdim ki, yerinə yetirə bilmədiyim sözü heç vaxt vermirəm. Deməli, demək istəyirsiniz ki, mən doğru sualı verirəm. Bəli, tamamilə doğrudur. Siyasi həyatımda heç vaxt olmayıb ki, mən söz verim və arxasında dayanmayım. Verdiyim bütün sözlər yerinə yetirilib. Digər tərəfdən, mən çox söz vermirəm. Çünki nəticəni nümayiş etdirməyi üstün tuturam. Çünki siz tamamilə haqlısınız ki, çoxlu sözlər danışılır, çoxlu bəyanatlar, açıqlamalar verilir, sonra isə onlar tamamilə yoxa çıxır və bu açıqlamaları və vədləri verənlər onları ya unudur, ya da özlərini elə aparır, onlar da yoxa çıxır, tamamilə doğrudur. Biz yalan vədlərə əsaslanan çox sayda siyasi və ya seçki kampaniyalarını görmüşük. Lakin bu uğura gətirib çıxarmayıb. Uğur yalnız müvəqqəti olub. Çünki insanlar hər şeyi çox yaxşı başa düşür və onlar yadda saxlayır. Əgər siz vəd verib yerinə yetirməmişsinizsə, onlar sizi dəstəkləməyəcəklər. Mən hər zaman görülmüş işi nümayiş etdirməyi üstün tuturam və hər zaman planlarımızla bağlı insanlarla məsləhətləşirəm. Mənim Azərbaycan cəmiyyəti ilə çox açıq kommunikasiya kanalım var. Sir nədən ibarətdir? Bölüşə bilərsinizmi? Hər il mən regionlara təxminən 30-40 səfər edirəm və insanları hansı problemlərin narahat etdiyi, nələrin həll olunmalı olması, nə etməli olduğumuzla maraqlanıram. Bu, enerji təhlükəsizliyi, nəqliyyat kimi qlobal layihənin bir hissəsidir. İnsanların gündəlik həyatıdır. Daha yaxşı yaşamaq üçün onların nəyə ehtiyacı var və bu daha yaxşı həyatı necə təmin etmək olar? Müxtəlif alətlər var. İlk növbədə siz xalqınızla dürüst davranmalısınız və onda onlar sizi dəstəkləyəcəklər, sizə etibar edəcəklər. Başladığımız bütün proqramlarımıza gəlincə, onların hamısı icra olunub. Azərbaycanda heç kim deyə və sonra da sübut edə bilməz ki, nə vaxtsa proqram qəbul olunub, sonra isə icra olunmayıb. Demək asandır, sübut etmək isə çətindir. Bəli, mən demək olar ki, 20 illik prezidentliyim dövründə söylədiyim hər bir sözə görə məsuliyyət daşıyıram.